Xoş gördük hər birinizi. Deməli istədim siz əzizlərlə biraz ingilis dilində söhbət eləyək. Və eyni zamanda istədim sizə bölüşüm ki, ingilis dilində danışmaq üçün necə fikirlər tapaq. Və bununla da danışıq praktikamız inkişaf eləsin. Birinci, baxın mən indi çıxmışam axşam gəzintisinə, qəşəng havadır. Olduğum məkana baxıram. Mən haradayam? Mən parkdayam. Və indi çalışacağım bura aid olan sözləri ingilis dilində deyim. Beləliklə də danışmış olum. Məsələn, mən indi nə edirəm? İndi gəzirəm. İngilis dilində gəzmək nədir? Walk feilidir. Mən gəzirəm. I am walking. I'm walking. Əla. Biraz cümləmi uzadacağım. İstəyirəm deyəm ki, mən parkda gəzirəm. Olacaq I am walking in the park. I'm walking in the park. Nə qəşəng cümlə quruldu. İndi siz yəqin ki, bunu izləyəndə ola bilər evdə olasınız, çay içəsiniz, internetdən istifadə edəsiniz, həmin sözləri, cümlələri yazırsınız rəyə. Çəkinməyin, mütləq yazın ki, yazma prosesində də o düşüncələr filan və sözlər daha yaxşı yadınızda qalır. Sonra baxıram, mən parka, ətrafda nə var? Ağac var, ağaclar var. Ağac nədir? Tree. Aha, istəyirəm deyəm ki, ağac var, ağaclar var. There are trees. Aha, gözəl. İndi biraz sifət verim. Olacaq. There are green trees. Yaşıl ağaclar var. Aha, nə gözəl. Məkanı da verim. There are green trees in the park. There are green trees in the park. Parkda yaşıl ağaclar var. Aha, nə qəşəng cümlələr qura bilirmişəm mən. Sonra görək parkda insanlar varmı? Bir nəfər görürəm. O da olacaq ki, parkda bir oğlan var. There is a boy in the park. O oturub. Oturur. He is sitting. Görürsünüz ki, nə qəşəng cümlələr qurmaq olurmuş. Dostlar, siz də bax hal-hazırda olduğunuz məkanı, etdiyiniz işləri qeyd eləyin, yazın. Və bu metod xoşunuza gəldi, sizcə faydalıdır. Onda mütləq paylaşın ki, paxıl olmayın. Paylaşın, qoyun o biri dostlarınız da, xarici dilləri öyrənmək istəyənlər də bu metoddan istifadə edərək özlərini inkişaf etdirsinlər. Cümlələri də rəyə yazın. Və beləliklə də rəylərdə biz digər dostlarımızın da fəaliyyətlərini görəcəyik və ingilis dilində çoxlu cümlələr oxumuş və çoxlu sözlər öyrənmiş olacağıq. Bizi izləməyi, bəyənməyi unutmayın.